Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. İnşallah bildiyimiz kimi sabah Güvənin rəsmi şəkildə keçirilən sınav olacaq. Keçən dəfə də, yəni Güvənin rəsmi keçirdiyi sınava düşmə ehtimalı olan sualları paylaşmışdım öz rəsmi kanalımda, YouTube səhifəmdə. Bu gün də inşallah sizlərə dəstək məqsədli olaraq inşallah Güvənə sabah düşmə ehtimalı olan sualların izahını deyəcəm Allahın izni ilə. Videoya sonuna qədər baxandan sonra əmin ola bilərsiniz ki, necə ki keçən dəfə həmin sualların ətrafında suallar düşdü. Bu dəfə də inşallah elə olacaq. Və bunu da xatırladım ki, sizlərə inşallah sabah ilk mövzudan, yəni maddə miqdarı mol, yəni kimyanın ilk anlayışlarından ta ki duzlara qədər mövzu düşəcək. Mən amma keçən dəfə rabitə bölməsi daxil olmaqla vermişəm izahı. Ona görə bu günləri inşallah rabitə bölməsindən ta ki duzlara qədər olan sualların təqribi izahını deyəcəm sizlərə. O zaman vaxt itirmədən mənə qulaq asın, dinleyin. Yenə edirəm, keçən dəfə rabitə bölməsi daxil olmaqla izahları demişəm. Yəni o izahları siz yenidən baxa bilərsiniz. Təbii ki, onların yenə ətrafına düşəcək və ardı, rabitədən sonrakı olan mövzuların ardı izahını deyəcəm. Bu mövzulara mütləq diqqətlə qulaq asmaq lazımdır. Çünki burada tarazlığa aid suallar ola bilər və o bölmə biraz abituriyentlərin çətinlik çəkdiyi hissədir. İndi vaxt keçirmədən başlayaq inşallah Allahın izni ilə. Deməli, əzizlərim, oksidləşmə reduksiya reaksiyalarına çox vacib diqqət yetirmək lazımdır əsasən. Deməli, hər hansı bir reaksiya yazıram mən sizlər üçün. Yazıram ki, məsəl üçün azot, plus hidrogen, buradan əmələ gəlir amoniyak. Belə bir sual verə bilər. Biz bunu da əmsallaşdırıq ki, bura yazaram, 3 hidrogeni yazaram, bir də azota düşür. Deyər burada oksidləşdiricini tap və yaxud da reduksiyacını tap və yaxud da burada oksidləşmə məhsulun tap və yaxud da reduksiya məhsulun tap. Bu 4 sözdən biri düşmə ehtimalı var. Mən nə edirəm? Siz bilirsiniz ki, əzizlərim, əgər oksimetr dərəcəsinin dərinliyini bilmək istəyirsə, mən öz rəsmi YouTube səhifəmdə oksimetr dərəcəsinin mövzuatını vermişəm. Yəni daxil olub oradan da baxa bilərsiniz. Əgər siz oksimetr dərəcəsində problem yaşayırsınızsa. İndi əzizlərim, siz burada bilirsiniz ki, bütün basit maddələrin oksimetr dərəcəsi sıfır olur. Yəni azot da sıfırdır, hidrogen də sıfırdır. Biz bilirik ki, hidrogen metallar və qeyri-metallardan silisium və borla birləşmədə mənfi bir oksimetr dərəcəsi göstərir. Qalan bütün birləşmələrdə hidrogen oksimetr dərəcəsi müsbət birdir. Əgər hidrogen oksimetr dərəcəsi müsbət birdirsə, təbii ki, burada azot mənfidir. İndi baxın əzizlərim, azot sıfırdan, azot gedir burada mənfiçə. İndi belə bir qayda demişəm, izahda da demişəm, sol çıxılsın orta bərabər sağ qaydası. Ən rahat qayda budur. Yəni sıfır çıxılsın ortanı bilmirəm. Yəni nə qədər elektron var onu bilmirəm. Yəni yazıram x bərabər sağımda mənfi 3 gördüyüm kimi və x də bərabərdir müsbət 3 yazmış olaram. Deməli oxun üzərindəki elektron müsbət 3-dür. Və yada saxlayın. Oxun üzərindəki elektron müsbət olarsa proses reduksiya prosesi olur. Reduksiyacı yox ha, proses reduksiya prosesi. Proses reduksiya prosesidir. Solda duran element oksidləşdiricidir. Bunu yada saxlamaq lazımdır. Oksidləşdiricidir. Həmçinin proses reduksiya olduğu təqdirdə deməli solda duran element, yəni azot reduksiya olunacaq. Mənə desə ki, reduksiya məhsulun tap, həmişə də saxlamaq lazımdır ki, oxun sağı məhsul olar. Yəni burada reduksiya məhsul kimdir əzizlərim? M mənfi 3. Yəni kim? Amoniya. Deməli burada oksidləşdiricim mənim azotdur. Reduksiya olunan da azotdur. Reduksiya məhsulu amoniya NH3. Yəni. Gəldik burada hidrogenə. Hidrogen baxıram burada sıfırdan. Hidrogen sıfırdan yazıram burada. Hidrogen sıfırdan. Əzizlərim, hidrogen gəlir burada neçəyə? Müsbət 1-ə. Yenidən sol çıxorta bərabər sağ qaydasını yazsaq, oxun önündəki elektron mənfi 1 olacaq. Yadda saxlamaq lazımdır ki, oxun önündəki elektron mənfi olanda proses oksidləşmə prosesi olacaq. Solda duran element reduksiyacı olacaq. Mənim reduksiyacım hidrogendir. Həmçinin hidrogen oksidləşib oksidləşmə məhsulu desə, sağda duran məhsul olar. Yəni yenə də amoniak oksimin məhsulu sayılacaq. Bu belə. İndi əzizlərim, belə bir sual düşər ki, hər hansı bir element verər, onun oksidləşdirici və reduksiyacı olmasını göstərər. Yadda saxlayın, ümumiyyətlə bir söz deyəcəm. Elektron verən reduksiyacı olur, reduksiya edici olur. Elektron alan, yəni alır, oksidləşdirici olur. Nə tərəfdə saxlayın? Verir. Yəni, mən sənə pul verirəm, yəni pul rədd edirəm sənə başımdan. Belə yədə saxla. Elektron verən reduksiyacidir, alan oksidləşdiricidir. Bunu bilməlisən. İndi əzizlərim, yadda saxlamaq lazımdır ki, metallar birləşmələrdə valentına uyğun oksimetr dərəcəsi göstərər.
Ya da saxlamaq lazım ki, məsəl üçün, kalsiyumun varianti çiftdə sabit variantdır. Ona görə birləşmələrdə müsbət 2 olar. Bütün basit maddələr, istər metal olsun, istər qeyri-metal, fərq eləməz. Həmsə oksijen dərəcəsi 0 olacaq. Onda kalsiyumun müsbət 2 oksijen dərəcəsi var, bir də 0 var. Bunu bilməlisən. Yadda saxla, istər metal, istər qeyri-metal, maksimal oksijen dərəcəsi olanda olur oksidləşdirici, minimal oksijen dərəcəsi olanda olur reduksiya edici. İndi dəmirə baxan zaman, dəmirin maksimal neçədir? Dəmir üçün 3 variant göstərir də maksimalı. Müsbət 3, minimalı 0'dır. Maksimalda oksidləşdirici, minimalda reduksiya edici. Aralığı var. Yəni dəmir 2 variant göstərdiyinə bunun aralığı var. Aralıq oksidləşmə dərəcəsi göstərəndə isə həm oksidləşdirici olacaq, həm də reduksiya edici olacaq. Bunu bilməlisən. İndi əzizlərim, qeyri metalların maksimal oksidləşmə dərəcəsini tapan zaman qrupun nömrəsinə bərabər yazıram. Xlor 7-ci qrupda yerləşdiyindən xlorun maksimalı müsbət 7-dir. Qeyri metalların minimal oksidləşmə dərəcəsini tapan zaman qrupun nömrəsindən 8 çıxacağam. Yəni 7-dən 8 çıxacağam, xlor olur mənfi 1. Maksimalda olacaq oksidləşdirici, minimalda olacaq reduksiya edici. Aralıq vardır. Xlor məsələn 0 var, 1-i var, 3-ü var, 5-i var və s. Aralıq olanda həm oksidləşdirici olur, həm də reduksiya edici olur. Amma yeganə 2 dənə qeyri metalın vardır ki, oksijen və flor, bunların maksimalı qrupun nömrəsinə bərabər deyil. Mən bilirəm, oksijen 6-cı qrupda yerləşir, amma maksimal oksijeni yadda saxlamaq lazımdır ki, müsbət 2 olur, minimalı mənfi 2 olur. Maksimalda müsbət 2-də olacaq oksidləşdirici, minimalda reduksiya edici. Arası var da təbii ki, 0 məsələn, basit halda 0-dır. Həm oksidləşdirici, həm reduksiya edici olacaq. Amma flor isə 7-ci qrup elementi olmasına baxmayaraq maksimalı 0 olur, minimalı mənfi 1 olur. Çünki mənfi 1 0-dan kiçikdir də. 0-da oksidləşdirici olur, mənfi 1-də reduksiya edici olacaq. Yəni bunları bilmək lazımdır. Bunlar çox vacib məsələlərdən biri olacaq bizim üçün. İndi əzizlərim, burada keçirəm hansı hissəyə? İnşallah. Əsasən bunları bilməyiniz yetərli olar sizin oksijen dərəcəsində. Əgər yox, yenə deyirəm, dərinliyi bilmək istəyirsinizsə, inşallah mövzu izahını vermişəm. Oradan baxa bilərsiniz. İndi gəldim burada reaksiyanın tiplərinə. Ümumiyyətlə, reaksiyanın bir birləşmə reaksiyası var. Bunu bilməlisiniz. Çox vacibdir. Burada bir söz deyəcəm. Parçalanma reaksiyası var. Parçalanma. Üçüncü, əzizlərim, əvəz etmə var. Çox insan bu hissədə problem yaşayır. Dördüncü isə mübadilə dəyişmə. Mübadilə dəyişmədir. Bunun xüsusi halı isə neytrallaşma reaksiyasıdır. Deməli, əzizlərim, birləşmə reaksiyası nədir? Yadda saxlamaq lazımdır ki, məsələn, A plus B plus C-dir, versin A, B, C-dir. Yəni, bir neçə maddə reaksiyaya girə bilər, sağda mütləq bir dənə maddə olsun. Məsəl üçün, yazaram hidrogen plus oksijen H2O. Yəni, birləşmə reaksiyasının sağında mütləq şəkildə bir dənə maddə olsun. Yəni, bir dənə maddə varsa, o mütləq şəkildə birləşmə reaksiyası olacaq. Parçalanma isə birləşmənin əksidir. Məsəl üçün, A, B, C, D parçalanır. Məsələn, versin A plus B, C plus fərq eləməz də yəni. Yekun maddə olsun, başlanğıcda parçalanır. Bir neçə maddə verə bilər, fərq eləməz. Məsəl üçün, alüminyum OH3 parçalanır. Nə verir, əzizlərim? Alüminyum oksidi plus suya. Yəni, bu parçalanma reaksiyasıdır. Bu belə. Birləşmə reaksiyasına bəzən, yadda saxlamaq lazımdır ki, sintez reaksiyalar deyirlər, parçalanma reaksiyalarına analiz reaksiyalar deyirlər. Gəldim əvəz etməyə. Əzizlərim, çox diqqətlə qulaq asın. Əvəz etmə reaksiyası nədir? Çox diqqətlə qulaq asmalısınız. Əvəz etmə reaksiyası budur. Yəni, bəsit girib, bəsit çıxacaq. Konkret bunu bilməlisən. Bəsit girib, bəsit çıxacaq. Məsələn, yazıram. Kuprum oksid plus hidrogen. Buradan yaranır. Kuprum plus. Bu, əvəz etmə reaksiyası, əzizlərim. Bax hələ, bəsit reaksiyaya girdi, bəsitdə çıxdı. Yəni, mən bunu bəzən belə yazırlar uşaqlar. CH2 plus O2. Buradan CO2 plus su verir. Buna əvəzləşmiş mühitlə olmaz. Burada bəsit reaksiyaya girib, amma bəsit çıxmayıb. Bunu mən götürə bilmərəm əvəzləşmə. Bu nə reaksiyasıdır əzizlərim? Bu oksidləşmə reduksiya reaksiyasıdır. Çünki oksijen dərəcəsini dəyişir axı burada. Oksijen sıfırdan gəlir burada mənfi 2. Əvəzləşmə reaksiyasına bəsit girib, bəsit çıxmalıdır. Mübadilə dəyişmə reaksiyasında isə əzizlərim, mürəkkəb mürəkkəb girib, mürəkkəb mürəkkəb çıxacaq konkret. Sən yazıram kuprium oksid, üstünəsi H-klor, buradan verəcək kuprium klor 2, üstünəsi suya. Yəni, bax əzizlərim, mürəkkəb mürəkkəb girib, mürəkkəb mürəkkəb çıxıb. Bir də
Mübadilə dəyişməzinin xüsusi halı var, neytrallaşma reaksiyası. At reaksiyası demişim, yerdə saxlı. At. At. Ə əsas deməkdir. T da turşu deməkdir. Bütün əsaslarla, bütün turşular reaksiyaya girəcək. Yerdə saxlamaq lazımdır bunu. Gəlin baxaq. Yazıram əzizlərim. Natrium OH. Üstünə yazın H xlor. Buradan verəcək əzizlərim. Natrium xlor. Üstünə yazın H2O. Və salam. Əsasla turşu reaksiyaya girdi. Görürsən mürəkkəb mürəkkəb girir, mürəkkəb mürəkkəb çıxıb və salam. Bitdi. İndi bir də əzizlərim. Burada əmələ gəlmə və yanma istili və istiliş effekti var. Ümumiyyətlə, yadda saxlamaq lazımdır ki, istilin ayrılması da gedən reaksiyonlar. Eksotermikdir. Eksotermik reaksiyonlar Q müsbətdir. Endotermik reaksiyonlar istilin uzulması ilə bu mənfi Q'dir. Delta H var, yəni entalpi isə istilin əksidir. Əgər mənim istili effekti müsbət Q'dirsə, entalpi mənfidir delta H yazıram. İstilik evetin mənfidirsə, entalpiyyə müsbət deyil taşdır. Bunu bilməlisin. Konkret. Qiymətcə bərabər istiqaməti əks olunur. Bir də əzizlərim, yadda saxlamaq lazımdır ki, çox diqqətlə qulaq asın. Bütün birləşmə reaksiyaları eksotermikdir. Yazıram hidrogen plus oksijen verir su maddəsi. Birləşmə reaksiyası. SO3 üstəlsin suya. Verəcək H2SO4. Və bütün yanma reaksiyaları eksotermikdir. CH4 üstəlsin oksijen, verir CO2 plusu, bu da eksotermik, müsbət Q'dir də bunu deməkdirəm əzizlərim. Bütün yanma və birləşmə reaksiyası eksotermikdir, bir dənə azotun oksijenin birləşməsindən başqa. Burada NO verir, bu endotermikdir. Bir dənə bunu istisna olaraq yadda saxlayırsan, qalan bütün birləşmə və yanma reaksiyaları eksotermik sayılacaq. Amma bütün parçalanma reaksiyaları isə endotermik olacaq, yəni istilik udulacaq. Məsələn yazıram, aluminium OH3 parçalanır aluminium oksid, plus su. Parçalama reaksiyaları müəllimdir ki, endotermikdir mənfi Q. Amma bir dənə istisna NO'dur. Bayaqları NO'nun yaranması endotermik idi. Burada artıq parçalanması eksotermik sayılacaq. Vəssalam. İndi bir də burada əzizlərim, çox diqqətlə qulaq asın bu hissiyə. Suyun 3 dənə aqreqat halı var. Qaz, yəni qaza buxar da deyirlər. Gəldi suyun maye halına. Maye halı, bir də gəldi suyun bərk halına. Yəni buz halı və yaxud da bərk halı. Yadda saxlayın. Qazdan mayeyə keçəndə, mayedən bərkən də istilik ayrılar, eksotermikdir. Çox diqqətdən qulaq asmaq lazımdır bu hissiyə. Əgər istiliyim ayrılarsa, təbii ki, delta H-ım nədir əzizlərim? Mənfi. Təbii ki, əzizlərim, bax, qazdan maye üçün istilik ayrılır, Q böyük 0-dır. Mayedən bərkən də Q böyük 0-dır. İndi fikir ver, indi bərkdən maye keçəndə əks olar da, Q kiçik 0 olar. Və yaxud da mayedən qaza keçəndə yenə Q nəyiniyər? 0-dan kiçik olmuş olar. Bir də gəldik əzizlərim, hər hansı bir reaksiya verərsənə, məsələn yazırıq burada aluminium, üstünəsin oksijen, əmələ gəlir aluminium 2O3, mənim bir sizce evet var, 400 yazıram, məsələn buna həmsə 2 yazıram bura, bura 4 yazıram, bura 3 yazıram. Bu verilən bunu istilik effektidir, yəni 400 solu istilik effektidir. Mənim istilik evetim Q bərabər 400, mənim Q əmələ gəlmə istilik ola bilər, əmələ gəlmə istilik reaksiyanın istilik effektin, yəni 400-ü əmələ gələn maddənin əmsalına verəcəm. Əmələ gələn maddənin əmsalına neçə edir əzizlərim? 2. Cavab neçə eləyəcək? 200 vahidin olacaq kilocu bölünsün mola. Yox, yanma istilik deyilsə Q yanma. Əzizlərim, yenə yanma istilik reaksiyon istilik evet, yəni 400 bölünsün yanan maddənin əmsalı. Yanan maddə kimdir? Aluminium. Əmsalı neçə edir? 4. Bu da bərabərdir 100 kilocu bölünsün mola. Yadda saxlamaq lazımdır bunları. Bunlar vacib məsələlərdən biridir. Gəldi burada Hertz qanuna. Çox aktuel, burada problem yaşayır. Qulaq asın. Qulaq asa. Yazıram əzizlərim, diqqətçi məndə olsun. CH4, üstdən su. Burada, bunu yazmıyor. Biz gəliz reaksiyaya yazmaq ki, orada biraz maraqlı olsun. Yazırıq CH4, üstdən su H2O-ya. Burada əmələ gəlir CO plus hidrogen. Gəlin bunu əmsallaşdıraq əzizlərim. Bir dənə oksijen var, bir dənə karbon var. 6 hidrogen varsa, mən bunu 3 yapıram. Əzizlərim, fərz ilə bunun istilik effekti, bilmirəm, x-dir. Mənə şərtdə deyir ki, məsəl üçün, Q əmələ gəlmə, CH4 üçün yazıram. CH4-ün deyir ki, əmələ gəlməsi, məsəl üçün, 100-dür. Kilocu olur, bölmə oldu fərz ilə. Sonra deyir ki, Q əmələ gəlmə, suyun, ki, məsəl üçün, 150 kilocu olur, bölmə oldu. Sonra mənə şərtdə deyir ki, Q əmələ gəlmə, C12, məsəl üçün, 400-dür. Kilocu olur, bölmə oldu. Mədir reaksiyanın yekun olaraq istilik effektini tap. Yadda saxlamaq lazımdır ki, reaksiyanın yekun olaraq istilik effektini tapmağım üçün Hess qanunudur. Maddənin
əmələ gəldiyi maddələrin, istiliş obyektlərinin cəmi çıxılsın başlanğıc maddələrin, əmələ gəlmiş istiliş obyektlərinin cəminə. Amma bəsitmada həmişə sıfırdır. İstər reaksiya girəndə, istər reaksiyadan alınanda. Çünki bəsitmada əmələ gəlində istiliş lazım deyil axı mənə. Ona görə bu sıfırdır. Yekin istiliş nəyə bərabər demişəm əzizləri? Hess qanunudur. X bərabərdir. Əmələ gələn maddələrin istiliş obyektlərinin cəmi. Yəni, indi qulaq alsın, istiliş obyektlərinə. Bax hələ əzizlərim, CO-nun əmələ gəlməsi 400-dür. Əgər CO-nun əmələ gəlməsi 400-dürsə, istiliş obyekti 400 olacaq da. Çünki əmələ gəlməsi nəyə bərabər idi? Reaksiya istiliş obyektinin əmələ gələn maddənin əmsalına bölürdüm. İndi bunun istiliş obyekti 400 olmalı ki, 1-ə bölüm 400 eləsin. Çünki əmsalı 1 daha əzizlərim. Yox, əgər CO-nun əmsalı fərz 2 olsaydı, bunun istiliş obyekti 800 olmalı idi da. Çünki 800 2-ə bölüm 400 olsun. Hə, deməli bu CO-nun istiliş obyekti 400 plus 0 çıxılsın başlanğıcların cəminə. Yadda saxlamaq lazımdır. Hess qanunda belə bir qayda var. Əmələ gələn maddələrin istiliş obyektlərinin cəmi çıxılsın başlanğıcların cəminə. Çıxılsın başlanğıc neçədir? Gəlin baxaq. CH4-ün əmələ gəlməsi 100-dürsə, istiliş obyekti 100 olar da təbii ki. Hardan bildiyim? Çünki əmsalı 1 daha əzizlərim. 2 olsa 200 olacaqdı. Yəni 100 plus suyunki neçədir əzizlərim? 150. Bunun əmsalı 1-dir. Vurdum 1-ə 150 elədi. Hə, deməli 2x yerinə bərabər əzizlərim 400 çıxsın 250. Yekun olaraq da 150. Deməli, bu reaksiyanın istiliş effekti 150 olmuş olacaq. Yəni, Hess qanununda qayda olaraq məhsulların istiliş effektlərinin cəmi çıxılsın başlanğıcıların istiliş effektlərinin cəmi ilə konkret. Amma bəsit maddələri sıfıra nəzər al demişim. Sıfır. Yox, əgər mənə belə bir reaksiya verir. Çox diqqətlə qulaq alsın. Bu isə çox diqqətlə qulaq alsın. Yazıram ki, O2. Yandırıram da fərz elə bunu. Buradan CO2 və su verir. İndi əzizlərim, mənə rabitə olaraq versəm, nə demək? Məsələn, deyirsən ki, karbon, 2 qat karbon rabitə, məsələn, bərabərdir, belə bir şey deyirəm, bərabərdir, məsələn, 100-ə. Sonra deyirsən ki, karbon H-ın enerjisi 50-dir, oksijen 2 qat oksijen bərabərdir, nə bilim, 70-ə. C 2 qat rabitə oksijeni versə, məsələn, 200, sonra H-10-u versə, fərz edək 300. Bu nə deməkdir, əzizlərim? Rabitədə bəsit maddələri nəzərə alacaq. Bunu konkret bilməlisən. Bu CH4-ü açıq. Məsələn, reaksiya istiliş obyektini tapdı, X-ı. Mən bu X-ı tapmalıyam. Bu CH4-ü zəhmət çəkib açmalısın. Karbon, 2 qat rabitə karbon yazmalıyam. Hidrogen birini bura yazıram, birini bura yazıram. 4 hidrogenim var da, ikisinin hərəsini yazıram. Bu belə. Üstəsən, oksijen belə aça bilərəm də, əzizlərim. Oksijen 2 qat rabitə oksijen. Bunu yazdım mı belə? Ne belə? Bəs məhsullar necə olacaq, əzizlərim? Bax, karbon belə, belə. Üstəsin H, O, H. Bu X-i tapmağım üçün demişəm də Hess qanunu. Məhsulların istiliş obyektlərinin cəmi çıxılsın başlanğıcı. İndi qulaq as, əzizlərim. Bax, CO-nu nə qədər vermişəm? 200. Bax, burada CO-nu 200-dürsə, burada bir də CO var axı, əzizlərim. Bunların içində nə oldu? 400. Deməli, bura 400-üymüş. 400 plus H-O-nu nə qədər vermişəm? Bax, H-O-nu. H-O-nu vermişəm, əzizlərim, 300. H-O, bu H-O 300-dür. Bu H-O da 300-dür. Cəmi nə qədərdir? 600. Deməli, məhsulları istiliş obyektlərinin cəmi 1000-dir, əzizlərim. Yəni, bu tərəfi 1000-dir. Bu X-ın nəyə bərabər demişəm? 1000 çıxılsın başlanğıcıların cəminə. Yəni, 1000-dən nəyə çıxacam? Gəlin, baxaq. Karbon, karbon. Bir dənədir, 100 vermişəm. Yəni, 100 plus karbon H. 50 vermişəm. Ondan qədər karbon H var. Karbon H 1, karbon H 2, karbon H 3, karbon H 4. Yəni, bir 4-ü vuracaq, 200 də bu. Yəni, bu 300 elədir. 300 plus... Bax, əzizlərim, burada oksijen nə qədərdir? 70, yəni 370. Mən 1000-dən də sağdan solu çıxacam. 1000-dən də 370-i çıxacam. Yerdə qalacaq nə qədər? 630. Deməli, reaksiya istiliş effekti 630-üymüş. İndi entalpiya sorusu mənfi 630 olacaq da, təbii ki. Vəssalam. Bu Hess qanunu düşmə ehtimalı çoxdur. Buna çox diqqətlə yanaşmaq lazımdır. Bu belə. Gəldi burada, əzizlərim, istiliş effekti bitdi. Tarazlıq hissəsi, reaksiyon sürəti və s. və ilaxır. Reaksiyon sürətindən diqqətlə nə bilməlisiniz? Çox vacib hissələr var orada. Yadda saxlamaq. Birinci, Vantov qaydası var. V2 bərabərdir V1. Vurulsun qam üstü. T2 çıx T1. Bölünsün 10 bərabərdir. Bu da, yəni bunu belə saxlayıq hələ ki. Deməli, əzizlərim, bu V2 ikinci reaksiyon sürətidir. İkinci haldakı daha doğrusu. V1 birinci haldakı olan sürətdir. T2 temperatur deməkdir. İkinci haldakı temperatur. T1
Birinci haldakı temperaturdur. Gamma'da biz sizə temperatur həmsi aldıq. İndi əzir mən V2-ni V1-ə bölürəm. Bax, V2 bölünsün V1. Bərabərdir mi? Gamma üstündə T2 çıxılsın T1 bölünsün 10. İndi lazım. Bunu bərabər nə yaza bilərəm, əzizlərim? Baxın, belə deyək də, mən Bakıdan Qubaya edirəm. Bir var zəif sürətdən sürüm, bu var möhkəm sürüm maşını. Daha tez çatarım harda? Möhkəm sürəndə. Onda belə çıxır ki, nə qədər möhkəm sürsəm, o qədər tez çatarım. Yəni zamanım tərs olar. Reaksiyon sürəti ilə zaman həmişə tərs mütənasib. Yəni T1 bölünsü T2 yazacağım. Zamanlardır bunlar. Bu T-lər zamanlardır. Bunu da bilməliyik. Və salam. Bu qaydanı bilib, verilən şərti versə biz həll eləyə bilərik. Bu qaydanı bilməli lazımdır. Çox vacibdir. İndi gəldik burada nəyə? Diqqətçi məndə olsun. Bu qaydanı bilməlisiniz. Çox xarş edilən. Yəni sürətləri verər, zamanları verər. Yəni sürətlə zaman tərs mütənasibdir. Ha, bu T-lər isə bunlar temperaturlardır. İndi əzizlərim, hər hansı bir reaksiya yazıram. Yazıram N2. Üstə yərinsin. 3 mol hidrogen. Bu isə çox diqqətdən qulaq alsın. Əvvəlcə 2H3. Deyirəm sürət bax. V bərabərdir K. K əzizlərim sürət sabitidir. Vurulsun. N2-nin qatlığı, amma əmsal qalxır üstə. Bunun əmsalı 1 olduğuna üstü 1 olacaq. Vəssalam, başqa şey vurulsun. Hidrogenin qatlığının üstü 3-ə. Əmsal qalxdı 3-ə. Bu düzünə reaksiyon sürətidir. K yenə deyirəm, sürət sabitidir. İndi kimin asılıdır onu da deyəcəm. Amma amoniak üçün baxsam, V elə bir düzünədir, bu V ikisinə baxıram. Yəni K vurulsun amoniakın qatlığının kvadrat, qatlıqları. Qatlıqla işləməli. K sürət sabitidir. K kimdən asılıdır? Yadda saxla. K asılıdır. Temperatur, təbiət, katalizator. T, T, K. Belə yadda saxsın. T, T, K. Yadda saxlamaq lazımdır ki, sürət sabitidir kimdən asılıdır? Temperatur, təbiət, katalizator. T, T, K-dan. Belə deyirəm. Amma sürət sabiti, temperatur, təbiət, katalizator. Və salam. Amma bir də var tarazlıq hissəsi. Orada ücək. Əsasən mənə 4-cü qruplar diqqətdən qulaq asın. Deməli, əzizlərim, belə bir reaksiya verirəm. Daha doğrusu, reaksiya qrafik verirəm. Bunu yazıram bura. O, belə bir qrafik. Bir də var belə bir qrafik. Çox diqqətdən qulaq asın bu hissəyə. İməndə bu hissə çox diqqətdən qulaq asın. Baba, bir var belə bir xətti. Bir var belə. Baxın, əzizlərim, bu reaksiya xəttin görəndə mən deyəcəm ki, bu reaksiya axıra qədər gelib konkret. Çünki bunun başqa yolu yoxdur. Bu sıfıra düşüb. Bu axıra qədər gedib. Amma bu qrafika baxanda abtentlərin əksəriyyəti deyir ki, bu reaksiya axıra qədər getmir. Deyirəm, niyə? Zim deyir ki, müəllim, bu ox sıfıra toxunmuyor, baxın, necə axıra qədər getsin? Deyirəm, səhv nüansı deyirsən. Bu qrafikləri görən zaman reaksiya axıra qədər gedə də bilər, getməyə də bilər. Bax, yenə deyirəm, bu qrafik görsən, konkret reaksiya axıra qədər gedib. Söhbət yox. Sıfıra düşüb. Amma bu qrafik görsən, reaksiya axıra qədər gedə də bilər, getməyə də bilər. Çox diqqətdən qulaqsın. Nə deyir, nə deməkdir? Deməli, keçənlərdə 4-cü qrupa siyasət ötüşdü bundan ait sual. Deməli, mən belə bir qrafik yazacağım. Diqqətçi məndə olsun. Deməli, əzizlərim, çox diqqətdən qulaqsın. Bərk maddənin kütləsini verəcəm. Və burada müəyyən bir T verim, yəni zaman. Bunu yazıram bura, çox diqqətdən qulaqsın. 15 qram. Bunu da yazıram bura 8.4 qram fərz eləyək. Belə bir qrafik vermişəm. Aha. Və deyirəm ki, kalsium karbonat termiki parçalanır. Kalsium oksid və CO2 vermişəm. Sual verirəm, bura hepsi axıra qədər gedib, yoxsa yox. Qrafika baxıb, o mülazını söyləyə bilməyəcəm. Qulaq asın, çox diqqətdən. Deməli, burada CO2 qazdır, konkret. Kalsium karbonatın normalda emiri 100 qramda bilirsiniz. İndi qulaq alsın. Bu 15 qram var, ha, baba, bu 15 qram. Bu 15 qram konkret olaraq 100% kalsium karbonatın kütləsidir. Konkret kalsium karbonatın kütləsidir. 100%. Amma bu 8.4 var, ha. Bu 8.4 alınan bərk maddələrin kütləsi 100% var. Yəni, bu 8.4-ün tərkibində 100%, çünki bərk maddənin zaman asılını vermişəm, 100%. Kalsium oksid bərk maddədir, əzizlərim. Kalsium oksid 100% var. 100%. Amma bu 8.4-ün tərkibində kalsium karbonat ola da bilər, olmaya da bilər. Konkret.
Bir de diyelim əzizlərim. Bu 15 gramın baxın əzizlərim. Bu 15 gramın tərkibində kalsium karbonat 100% odur. Yəni bu 15 gram kalsium karbonatdır 100%. Amma bu 8,4 var ha. Onun tərkibində alınan bərk maddə 100% var. Alınan bərk maddə burada kalsium oksidi, yəni burada başqa bir bərk maddə olsaydı yenə olacaqdı 100%. Amma bu 8,4-ün tərkibində kalsium karbonat ola da bilər, olmaya da bilər. Əgər olsa, deməli reaksiya axıra qədər getməyib. Yox, əgər bu 8,4-ün tərkibində kalsium karbonat olmazsa, deyəcəm reaksiya nə edib? Axıra qədər gedib, yəni tam parçalanıb. Gəlin baxaq. Deməli əzizlərim, normalda 100 gram kalsium karbonat parçalananda normalda nə qədər azalma baş verir? Qaza görə azalma baş verir də əzizlərim. Nə qədər? 1 mol CO2, yəni 44 gram azalma baş verdi. İndi bu qrafikdən görürəm ki, 15-dən 8,4-ə düşüb. Nə qədər azalma baş verir? 15-dən 8,4-ü çıxaram. Bu deyirlər nə qədər? 6,6. 6,6 azalma baş verəndə nə qədər kalsium karbonat parçalanır? Ona baxıram, x gram yazıram. Konkret. Deməli, bir də deyirəm, əzizlərim. 100 gram kalsium karbonat parçalananda 44 gram azalma baş verir. Görürəm ki, 6,6 gram azalma baş verəndə nə qədər kalsium karbonat parçalanır? X yazıram. Bu deyilir burada 15 gram. Deməli, əzizlərim, kalsium karbonat nə qədər parçalanır? 15 gram. Aha. Deməli, bu 15 gram götürdüyüm var, abi, kalsium karbonat. Onun 15 gramın hamısı və hamısı kalsium karbonatdır. Başqa söhbətə ehtiyac yoxdur. Onda belə çıxır ki, bu 8,4-ün tərkibində 100% kalsium oksid var, kalsium karbonat yoxdur. Çünki əzizlərim, bu 15 gramın hamısı parçalandı. Onda belə deyə bilərəm ki, kalsium karbonat tam parçalanıb. Vəssalam. Reaksiya sona qədər gedib getməyib. Reaksiya sona qədər gedib. Çünki nəyə görə? 15 gram kalsium karbonat parçalandı və bu 15 gram da başlanğıc maddə idi. Onun hamısı parçalanmışsa, deməli reaksiya nə elədi? Axıra qədər getdi. Onda bu 8,4 hamısı kalsium oksiddir. Deməli bu 8,4-ün tərkibində hamısı kalsium oksiddir. Bu belə. Deməli gördünüzmü əzizlərim? Bu qrafik axıra qədər gedib. Tam parçalandı. İndi qulaq asın. Belə bir qayda deyirəm. Çox diqqətlə qulaq asın əzizlərim. Baxın, təzədən yazıram. Bərk maddənin kütləsi və zaman yazaq. Zaman yazaq. Yenə burada məsələn yazaq ki, nə yaza bilərik? Məsələn yazaq ki, burada kütlə verək. Məsələn elə bir kütlə verək ki, yazaq ki, əzizlərim, 28 tam 28 gram verim la. Bunu 28 yazıram. Bunu da yazaq məsəl üçün məsələn yazaq fərz eləyək də elə bir kütlə yazaq ki, problem. Məsələn bura yazaq ki, 4,4 çıxsam nə qədər orada? 23,6 fərz vermişəm. Belə bir qrafik vermişəm. İndi qulaq asaq əzizlərim. Burada kalsium karbonatın kütləsini verir. Yenə kalsium karbonatdan aşağı. Kalsium karbonat parçalanır. Kalsium oksid kütləsini CO2 qazına verir. Düzdürmü? Mən deyirəm, bu reaksiya axıra qədər gedib yoxsa yox, ona baxırıq. Deməli əzizlərim, bu 28 gram dedim 100% konkret kimin kütləsidir? Kalsium karbonatın kütləsidir. Amma bu 23,6 gramın tərkibində 100% kalsium oksid var. Amma kalsium karbonat ola da bilər, olmaya da bilər. Gəl baxaq. Kalsium karbonatın normalda 100 gramdır, yəni 100 gram kalsium karbonat parçalananda 44 gram azalma baş verir. İndi burada azalma nə qədər əzizlərim? 28-dən 23,6-nı çıxanda 4,4 gram edir. 4,4 gram azalma baş verir. Nə qədər kalsium karbonat parçalananda x yazıram, bu deyir burada 10 gram. Aha. Deməli, əzizlərim, bu 28 gram kalsium karbonat vermişdim, onun 10 gramı parçalanır. Deməli, reaksiya axıra qədər getmir. Əgər bunun 10 gramı parçalanırsa, 28 gram kalsium karbonat daha, 10 gramı parçalanırsa, nə qədəsi parçalanmış? 28 gramdan 10 gram çıxır, 18 gram parçalanmır. Deməli, bu 18 gram kalsium karbonat nəyə nədir? Burada qalıb. Deməli, bu 23,6 gram var, onun 18 gramı kalsium karbonatdır. Bu 23,6 gramdan da 18 gramı çıxır, yerdə qalır 5,6 gram kimə? Kalsium oksidi. Deməli, bu qrafikdə 5,6 gram kalsium oksidin kütləsidir. 18 gramda kalsium karbonatın kütləsidir. Gördün mü? Kalsium karbonat tam parçalanmadı. Kalsium karbonat tam parçalanmayıbsa, deməli, reaksiya nəyini yiyib? Axıra qədər getməyib. Və salam. Buna diqqət etdirmək lazımdır. Bu çox vacib hissədir, əzizlərim. Bu belə.
İndi geldi burada tarazlıq sabitinə. Yada saxlayın əzizlərim. Tarazlıq sabiti var. Bir K tarazlıq sabitidir. Yada saxlayın. Tarazlıq sabiti. Bir də var K sürət sabiti dedim də. Bunu da çox diqqətdən qulaq asın buna. Sürət sabiti dedim. T, T, K-dan. Yəni temperatur, təbiət, katalizator asılıdır. Tarazlıq sabiti isə K var, A tarazlıq. O isə temperatur və təbiətdən asılıdır, konkret. Yada saxla. Tarazlıq qatlığı. Daha doğrusu tarazlıq sabiti. Temperaturdan, təbiətdən asılıdır. Sürət sabiti, temperatur, təbiət katalizatoru, TTK, TT. Vəssalam. Bunları bil. Bunlar çox vacib məsələlərdir, əzizlərim. İndi burada hər hansı bir reaksiya yazıram. Belə bir reaksiya yazmışam. Çox diqqətlə məni izləyin, əzizlərim. Bunu yazıram, məsələn, 15. Bu düşüb xəttdə, məsəl üçün, belə 10 nöqtəsini fərz eləyək. Bu da belə buradan bir qalxıb. Yazaq bura 4. Bir də belə bir qrafi yazaq. Yazaq, məsələn, bu da bura düşüb 7 yazaq da. 15-dən başlayıb. Yazaq ki, x plus y əmələ gəldi s. Üzə aşağı gələnlər, təbii ki, reaksiya girənlər. Alınan maddədə məhsulda bilirsiniz. İndi bu, əzizlərim, birinci x fərzi, bunu y fərzi, bu da z-dir. Tarazlıq yadda saxla, sabitini tapmam üçün mütləq tarazlıq qatlıqlarını işləməliyəm. Tarazlıq qatlığı. Tarazlıq qatlığı. Z-in tarazlıq qatlığı nə qədər, əzizlərim? 4. Yazıram 4. Bölünsün. X'in tarazlıq qatına qədər. 15-dən 10-a çıxmayacağım. Ha. 15-dən 10-a çıxsam sərf ondan taparam. Dayandığı nöqtə tarazlıq sabit qatlıq adlanacaq. X'in dayandığı nöqtə 10-dur. Yəni 10 bölünsün. Y'in dayandığı nöqtə neçədir? 7. Y'in də tarazlıq qatlığı 7-dir. Deməli, bunun tarazlıq sabiti, yəni K bərabərdir. 4 bölünsün 10 bölü 7-dir. Yəni bunu bilməlisən. Çox vacibdir. Belə deyirəm əzizlərim. Tarazlıq qatlığını tapan zaman mütləq dayandığı nöqtələrə baxacaqsan, tarazlıq qatlığını işləyəcəksən, mütləq tarazlıq qatlığını işləyəcəksən. Və salam. İndi bu tarazlıq geniş mövzudur. Yəni, mənə izahını versən, ən azı bir saat verim. İnşallah, digər bölmələr zamanı, mövzu izahlar zamanı tarazlıq istəyirəm ki, izahını verim. Çox adam burada problem yaşayır. İndi, əsasən yenə bunlara fikir vermək lazımdır. Qaldı orada, əzizlərim. Oksid əsas turşu duz. Onlara, əzizlərim, bu mövzular biraz ağır mövzulardır, oksid və turşu duz. Onları mən öz rəsmi YouTube səhifəmdə izahım vermişəm. Yəni, həm oksidlərin, həm əsasların, həm turşuların, həm duzların hamısını bir bölümü olaraq yığmışam, bir yeri vermişəm. Əlavə olaraq onlara da baxarsınız, zəhmət olmasa. Əmrəm bu dediklərimə qeyd edin, əminliklə deyirəm. İnşallah, yüksək nəticə əldə edəcək Allahın izniyle. Yenə deyirəm, oksid əsas turşu duza mən öz rəsmi YouTube səhifəmdə yəni izahım vermişəm. Yəni, öz YouTube səhifəmdə baxsanız videoların içinə. Görəcəksiniz, orada oksidasiya turşu duzun mövzahı var. O mövzahına da baxın. Nedir? Mən bütün bu mövzuları izah verirsem, bu bir uzun çəkəcək. Yəni, ona görə siz onlara ayrılıqca baxın. Yenə deyirəm, əzizlərim, bu tarazlıq hissəsində çox diqqətdən qulaq asmaq lazımdır. Onlar çox vacibdir. Çox vacibdir. İnşallah, əlimdən gəldiyi qədər istədim sizə bir kömək olun. Sizə sabahki imtihanda inşallah uğurlar arzulayıram. İnşallah çəkicəcək, heç vaxt yerdə qalmayacaq. İnşallah. Bir daha uğurlar arzulayıram. Gələn mövzularda inşallah görüşəmədək.